Azərbaycanda turizm, o cümlədən otelçilik sənayesi COP29-a tam hazırdır. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Milli Ulduz təsnifatının keçmiş otellərə ulduz dərəcələrinin verilməsi və Milli Rezervasiya platformasının təqdimatında bildirib. Qeyd edib ki, ölkənin müsbət turizm imicinin formalaşmasına otellərdə olan infrastruktur, şərait, xidmət səviyyəsi və digər meyarlar birbaşa təsir edir. Bunların qiymətləndirilməsi isə otellərin ulduz təsnifatından keçməsi və müvafiq ulduz dərəcələrini əldə etmələri ilə mümkündür. Tədbir zamanı Dünya Səyahət və Turizm Şurası tərəfindən təsis edilən və Azərbaycan Turizm Bürosunun rəsmi tərəfdaşı olduğu otel dayanıqlılıq əsasları təşəbbüsünə qoşulmaq barədə məlumat verilib. Eyni zamanda turistlərə otel və digər yerləşmə vasitələrini daha rahat şəkildə rezerv etmək imkanı yaradan ilk milli rezervasiya platforması təqdim edilib. Qeyd olunub ki, yerli rezervasiya platformasının istifadə edən otellər, qonaq evləri, o cümlədən digər yerləşmə vasitələrinə imtiyaz və güzəştlər şamil ediləcək.